Artıq qatarımız alındı. Qatarımız budur. Kupeli qatar. Gəldi mənim çoxdan da arzuladığım, amma yeyə bilmədiyim özbək plovu. Milli restoran. 4 saatımız keçibdi. Biz qatardayıq. Mənzaraya da baxın. Artıq qatarımız alındı saat 3-ə. İndi tərpənir, gedirik Taşkəntə, oradan da başqa bir ölkəyə inşallah. Minək qatarımıza. Qatarımız budur, kupeli qatardır inşallah. Hər şey yaxşı olar. 14 saatdır yolumuz. 14 saat içərisində yatıb duracağıq. Mən çox ac idim, bir dənə samsa yedim. Vəsə, İndi minək. Qatar bu cürdür. Aha. Və kupemiz. Gördüyünüz kimi. Son anda bilet tapdıq. Allah razı olsun. İndi bilirəm, yerləşdirək. Su istedi bura biraz. Çox istidir, olsun da. 4 saatımız keçibdi. Biz qatardayıq. Güzel adamım güzel. Allah övmüş de yaratmış maşallah. Yatmışdım. Ürəyim çay istədi və çay dedik gəldi. Çay demişik. İçək qəşəng. Bunlar da özdə Moskovda olur. Ən çox da yaşlı çay olur. Qara çay içmirlər bunlar. Az içirlər. Moskovda ən çox yaşlı çay içərlər bunlar. Yəni hər şeyi datdıq burada. Çox mehriban xalqdılar. Sevirlər bizi. Yəni Hər yer Türklüyü hiss eləmək olur. çox Türk mehriban. olmağı ilə qürur duyurlar. Mehriban qarşılandı. O da bizi mutlu elədi. Öz ölkəmizdəki kimi hiss elədik. Mənzaraya da baxın. Türk mənzərə o qədər ürək açan deyil dünyada. Taşkənddəyim hal-hazırda. Düz 16-14 saat qatarla gəlmişik Xivadan. Yorğun, arğın. İndi oturmuşuq. Pişkeşin çıxmasını gözləyirik ekranda. Hələ saat 15:20 uçuşum var. 9 saat gözləyəcəyik. Allah köməyimiz olsun. Deməli, check-in yerini keçdik. Check-inimizi elədik. Biletlərimizi check-in elədik. İndi oturmuşuq milli restoranında. Çox ürəyim istəyirdi oş yeyəm. Yəni oşunu yemədən getmək istəmirdim. İndi oş deyəcəm. Bunların oşları fərqli olur. Buxarada yemi oş, o Buxara oşu idi. Bunun içində təsəvvürün at atı olur. Şəkildən baxdım. At atı olur. Bir də bildirçin yumurtası olur. Nuş olsun mənə. Yeyim, inşallah gedəcəyik. Gəldi mənim çoxdan da arzuladığım, amma yeyə bilmədiyim özbək plovu. Bir də bu at atıdır. Bunlar da nə bilim mal atı falan. Nuş olsun.